Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi Daşkənd Dövlət Tibb Universiteti ilə birgə Xalqların Adət-Ənənələri və Mətbəxi adlı tədbir keçirib. Tədbirdə universitetin professor müəllim heyəti, tələbələr, azərbaycanlı gənclər iştirak edib. Əvvəl mərasim iştirakçıları Azərbaycan üçün ayrılmış güşədə ölkəmizin bayrağı, Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyəti, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın iqtisadi inkişafından bəhs edən kitablar və sair əsərlərlə tanış olublar. Hazırlanan sərgidə milli musiqi alətləri, Azərbaycan xalçaları, kəlağayları, ölkəmizin mədəniyyət və turizm gözəllərini əks etdirən fotolar nümayiş etdirilib. Bugün biz böyük bir hadisənin şahidi olduq. İki qardaş xalqın, özbək və azərbaycanlıların əlaqələrinin bir daha necə yüksək səviyyədə olduğunu gördük. Bugünkü tədbirdə Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi zəngin sərgi təşkil etmişdi. Burada incəsənət, mədəniyyət, ədəbiyyat, eləcə də Azərbaycan ənənələrini əks etdirən əl işləri nümayiş olunur. Azərbaycan-Özbəkistan dostluğu əsrlərin dərinliklərinə gedib çıxır. Tədbirin bədii hissəsində Azərbaycanın Qarabağ diyarının tarixi milli qadın və kişi geyimləri moda sərgisində nümayiş olunub. Azərbaycan və özbək xalqların dostluğu həmişə əbəd olub. Bu dostluğun yüksək səviyyədə olmasına sevinirəm. Mən istərdim ki, bu dostluq həmişə davam etsin. Bizim dilimiz və dinimiz bir, xalqlarımızın dili ümumi türk dil qrupuna aiddir. Arzu edirəm ki, iki xalq arasında münasibətlər daha da möhkəmlənsin və inkişaf etsin. Biz Azərbaycanın qələbəsini ürəkdən təbrik edirik. İştirakçılar müxtəlif Azərbaycan şirniyyatları, şəkərbura, paxlava və qutablara qonaq ediliblər.